Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigento Septum kanalına xoş gəlmişsiniz. Bura baxın, deyəcəm nə oynayırıq. Bizim bədənimizdə iki ruh var. Birinci yeni doğulmuş, Caban. Caban nə idi, ay Allah? İkinci Daro, qədim Rohendel müdafiəçisinin. Fox gördü ekranda. Belə pis deyil ha, qrafik özümüz, ayı olmasın. Artıq nə damıq? İndən sonra sizin ruhlarınız bir-birinə bağlıdır. Ruhdur, qəlbdir, nə deyirlər, könüldür, nədir bilmirəm. Qəlb yəqin ki. Sonuncu qız qaldı, deyir. Похоже, великая вновь не появится. Сколько лет прошло? Нə baş verir? Госпожа, вам её не хватает. Bu niyə yarı lütdü? Я уважаю её выбор, Абель. Абель. Və bu bizim qəhrəman. Əzizim, tələs. Yaxşı, aha. Tak, atcanaz dondu, atcanaz donur məndən asıl deyil o. Tak, deməli idarə, hə. Nə deyəsidim, salam dostlar. Interceptum kanalında siz bir daha deyim və Lost Ark oyunu oynayırıq. Lost Ark, Mildrudan qəşək maraqlı bir RPG oyundur. Diabloid deyirlər, yəni Diablo oyununa oxşayır bir az. Və çox qəşək maraqlı şey oxşayır, amma hələ ki başım çıxmır oyunda nə var. Və mən sehirbazlarla oynayıram həmişə RPG-lərdə, amma nəsə burada kişi cinsi seçmək olmadı, erkək cinsi seçmək olmadı, ona görə qadın cinsi seçdi, avtomatik. Ha, bu ağbaş qız bizim. В общем, Рохендел, nə bilim, nə qəlbləri, ruhları. Nəsə mızıldayır orada, arxa fonda başa düşmürəm nə deyir, nə mənada deyir. Смотрите, Энвиса, великая. Ha, nəsə yaxşı bir şey gəldi bizim yanımıza. Envisa, Memfisa, nədəsə belə bir şey deyir. Aha! Poxu çıxdı. Aha! Mən oynadığım oyunların onsa hamısında poxu çıxır axırda. Vladika illüziya prisut! Всем защищать королеву! Amma buna niyə hamısı qadındır? Bu nə feminizmdir? Бледная, жалкая тень в теле сестры. Ты пришла за мной, Аврильсут? Подсюда, мне не нужна. Где Азена? Biraz mal lazım. Ver arxamca gəlmir. Sən deyir, yox, sən lazım deyilsən. Azen hanı? Ну, здравствуй, Азена. Bu da Азена, hə. Как ты обошла защиту? Qarmağın necə keçdin, az? Aaa, nəsə deyir, sizin ağacınız məhv olur, nəsə belə bir şey fasan deyir. Nədən söz gedir, bilmirəm. Ha, nə deyir, danış görüm. Az deyir, tələs getdik, yaxşı gedək. Ha, bir şey deyəm, amma qrafiklər pis deyil, ha, pulsuz oyunsun. Bu arada pulsuz oyunda, ha, pulsuz RPG oyunda. Arxa fonda da nə çıspağadır, nə düzür. Это заклинание забрало все мои силы. Они не восстанавливаются. Что-то отрезало меня от источника. Вот он, я чувствую его, но не могу коснуться. Она совызылдыр. Яхшы başa düşdüm. Nə deyir? Qaç. Bir i düyməsini vur. İ düyməsin bu nədir? A, bu. Всё, са düyməyinə bunu işlətdim. İndi bizim üçün güclərimiz var. Süper güclər. Süper güc dediyimiz yəni hücum eləmək. Gördünüz? Bax. Bu bilmirəm nədir. Nəysə, o niyə yoxlayaraq. Nə deyir burada? Nədə? Что ты тут делаешь, дитя?
Всех младших и неспособных к волшебству укрыли в садах. Беги туда, прячься. Так, ади гудзум седи. Баба, ади гудзум, görürsüz combo eləyir. Adi hücum buymuş. Oh, qrafiklərə bax. Of. Of, babban qurban. Qrafiklər deyirəm sabrat. Mən Warcraft-ın oyunçusuyam bəylər. Warcraft oynamışam yəni uşaqlığımda. Uşaqlığımda hətta yəni standart bildiyiniz Warcraft, yəni RPG strategiyasında oynamışam. Amma daha çox Warcraft-ın özünü oynamışam. Həh, davay, getdik. Müqəddəs qayıq bilə. Aha, nəsə verdi, bilmirəm nə verdi. Buna qayırır. Oy, bilə, nəhardı? Əl, səhv sallam, düymələri. Tak, bu nədir? Bu nədir? Hə. Əslən, belə idarə, qeyri-adi idarədir. Malrunun başqa oyunlarından Skyper-də oynamışam. Ay, döşə. Amma qobrislər də mal kimi baxırıq. Qıralım, belə. Oy, da nə baba çeydə o. Davay. Amma nə baş verir bilmirəm, elə döşüyürəm də yəni, sağa sola. Так, xərta aran göstərir, xərta buran göstərir. Откуда ты здесь, скорее, дитя? Садись в ладью. Она перенесёт тебя в сады, там безопасно. Я надеюсь. А, нәйсә, дир гетсен. Задержу демона. Яхшы. Daha bilmirəm bu oyundan nə çıxacaq, amma oynayıram da yəni. Yaxşım, biz qaçırıq. Nəsə fəlakət baş verir, biz də qaçırıq. Və məndə arada frizlər gedir, bilmirəm niyə, halbuki ən yuxarı qrafika qoymamışam da, yəni. Tax, ay bilə, qurtlardan zəhləm gedir. Qurtdur, nədə amıq bu. Hə, adamlar ara yox oldu burdan. Hə, çıxın görüm hamımız. Davay. Döşə ona məzahir, döşə. Amma nə oldu, məndən başqa döyüşən yoxdur bu içinə pox olmuş adalarda. Tak, başqa kim var, nə var burada? Yaşayan, tərpənən, nə bilim, adam yiyən, nəyiniz var başqa burada? Hələ ki, güclü bir rəqib görməmişəm. Hansı ki, bizi tərrətsin. Bizim kimi gözəl xanımı tərrətsin. Ah! Adını çək, qulağını bur. Ah, bu, siz nəyə oxşuyur, sizə deyim. Skyforge oynamışsınızsa və ya görmüşsünüzsə, orada Skyforge-un bossları belə təxmini belə bir şeydir, yəni orada da. Görsən üstündə 3x. Aha. Amıq, bura vur, bunlara vur, ay sağ. Va. Davay, atı vur bilə, atı sox onu, xırtdəyinə. Tursuq verdilər. Sənə tursuq verdilər. Bax, tursuq verdilər. Tursuqı geyindim indi. Tulladım bilət bunu. Bu nədir? Bunu da geyin.
Nədir? Nəysə, sən o turçik verdilər mənə. Aha, bu nədir indi? Nəsə verib mənə, akvandır nədə amıq? Akvandır, təzə şey verdilər bizə, nə qərlər bu? Tak, bunu artıraq məncə. Hə, bunu verdilər bizə. Hə, anladım, akvandır verdilər bizə. Daha bilmirəm nədir, amma indi görəcəyik nədir. Kimisə çağıra biləcək yanımıza. Magiçiski kontur, baksel yoxsa nə? Doğul bilə. Gördünüz, bu poxu mən çağırdım. Doğul bilə, hayır, doğulmur. Canımı aparırlar, hazır. Doğul bülə! Doğul, ay, hə, indi doğul. Davay, doğul! Ay, sağ ol, xoşuma gəldi. Davay. Atı da çağır. Ah, ah, döşədilər, döşədilər. Məzahirə döşədilər. Davay, qırılın buradan. Hə, sürətimizi artıran nəsə pox götürdük. Okey, yaxşı. Belə pistol, ha, öz aramızda oyun belə maraqlı görsənir. Aha, nə oldu indi? У тебя храброе сердце. Сənin çox cəsarətli ürəyin var. Arxa fonda nəsə kimsə bizə dedi bu sözləri. Təbii ki, cəsarətli ürəyi olacaq, çünki mən oynayıram bu oyunu. Bu kimdə? Davay, qırıl hə. Davay. Tak, pul. Amma bunlar çox deyil belə hə. Buna belə, nəcə belə çoxdurlar, xoşuma gəldi. Davay, atma bunları, atma. Davay. Döşə, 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 döşə. Bu lazımdır bizə. Sonra yığıya satarıq hər şeyi. Daşdan yumuşaq nə varsa satıla bilər, nə varsa hamısını yığı geçsin. Davay. Kristal da çeylə. Amma bundan neçə dənə bizdə? 17 dənə. Biz nəymiş ya? Ay, eyni şeydir bunların ikisi də. 17 dənə. Ay, 17 dənə var ya ondan. Belə bilsiniz hələ ki əyləncəli gedir. Mən Diabloid oyunları çox oynamamışam. Yəni Oh. Amma kimdir elə? Amma kimdir? Ləh. Ləh, ləh, ləh. Aha, axıyarı çağırdım, o da vuranmadı. Döşə, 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 məzahirə döşə. Canım apardı it balası. Döşə, döşə, döşə buna, döşə, döşə. Ox, babat can apardı, yox xiyar. Çağırdım o xiyar. Ay bilə! Döşə, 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 alasa məzahir. Bilmirəm niyə, amma dilimə ki bu döşə məzahir, döşə məzahir, nə bilim bu söhbətlər. Aha, yaxşı bir şey götürdük. Nədir götürdüyümüz? Bundan. Bu nədir? Bu daha qəşə şeydir. Amma bunları mən nə tullamaq istəyirəm axı bunları mən. Hə, tulla. Bunları yaxşı saxlayaq elə ki. Kaşba belə qrafikdə Warcraft olardı da, pulsuz.
Всё, bunu da düzəltdik. Hə, göydə bir dənə mavi yumurta var, onu doldururuq. Nəsə olur? Nə olur? Nəsə işə düşür. Qaranlıq təmizləndi, bunlar da burada qırışır. Gedək kömək eləyək. Oy, bilə, o nədə çağırdı. Mən də istəyirəm ondan çağırmaq. Слышу голос Даро. Biz sehrbazıq, bilet bunların da gücü o yumru şarikdən, yumurtadan asılıymış. Что ты здесь делаешь, дитя? Belə hamısı mənim uşaqdır, deyə bilə burada. Nə uşağamız ki, bayaqdan kimləri qırıram, nə qayırıram, götünüzü xilas edirəm, mənim uşaq deyirsiniz. Arada donur, bilmirəm, məndən asılı deyil. Фетронийская мгла рассеялась, Аврельсут. Nəsə fısıldayır orada, mızıldayır orada. Bu xiyarın adı Avrelsuddur, xiyar deyəndə xiyarka. Paltarıma babaq deyəm, niyə yalan deyəm. Tak, deməli bu oyun... o, Filfilo, bu niyə belə donur? Но всё уже кончено. Всё, держайся, битки. Ты в ловушке? Магический контур заперт. Ты так ничего и не поняла. Я уже получила всё, что хотела. Душа Инвисы. Нет! Схватить демона! Что же вы стоите? Стихия уничтожит Рахендель. Амук, бубу, нетарели. Стихия уничтожит Рахендель. Ты слышал, Абель? Она сам, эйшит мирам, бильмейт эстам мирам. Давай, мэн дэвича чесмэс кирам. Она верлэр, альзэх верлэр мэна. Бедное, испуганное дитя. Sən ələ əlcəh verdilər. Tuğlayam mıram bunu? Yox. Sən ələ əlcəh verdilər. Harasa getdim. Bu biraz həqiqətən də Warcraft-a oxşuyur. World of Warcraft çox oxşuyur, hətta biraz yox. Bəzi məqamlarda oxşuyur. Bu nədir? Depozit. Və bəşim dostlar, bu oyunu burada bitirirəm, bilmirəm xoşunuza gəldi ya yox, xoşunuza gəldisə xəbər eləyin, oyunun videonun davamını çəkim, daha doğrusu oyunun. Mənə görə məncə belə maraqlı RPG oyundur, oynamaq olar 1, 2, 3, 4, 5, 6, 7, 8 saat baxır hədəfdən asılı olaraq. Yəni belə maraqlıdır, təzə başladıq, bir şey eləməmişik hələ ki. Sadəcə əsas yerləri sizə göstərmək istədim, belə baxasınız. Az tələsmə, yaxşı, əsəbləşmə. Hə. Komplektlər falan. Nəysə dostlar, Trigintersepton kanalına baxırdınız. The Lost Ark ya da Lost Ark, bilmirəm adı nədir, Lost Ark, hə. Lost Ark oyununu oynuyurduq. İzlədiyiniz üçün təşəkkürlər, videonu like atmağı və oradan-oradan belə şərtdən zatdan yazmağı unutmayın. Növbəti videolarda görüşənədək.